Qorxu o zaman fobiyaya çevrilir ki, bu zaman heyvandan qorxur uşaq, digər halda isə həmin heyvan uşağı dişləyibsə əgər, bu fobiyaya çevrilir artıq. İkinci tərəfdən, yəni bu qorxu var, üstəlik bu qorxu haqqında təcrübə qazanıbdır. İlan görüb və ilan buna toxunubmu, hansısa bir hörümçəkdir, hörümçək onu əlini dişləyibmi, arama və qorxu ya var və bu qorxunun baş verməsi üçün təcrübə yaşayıbsa, o zaman fobiyaya çevrilir.